Ermeni deputat, Laçın şəhəri və Şuşanın ətraf kəndləri Azərbaycana veriləcək. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Yaxın vaxtlarda Şuşanın ətraf kəndləri və Laçın şəhəri Azərbaycana veriləcək. Konkret Az xəbər verir ki, bu barədə Ermənistan parlamentinin Şərəfin Var blokundan olan deputatı Tigran Abramyan bildirib. O, sərədlərin delimitasiya və demarkasiya prosesindən danışarkən qeyd edib ki, bu məsələlər toponimlə deyil, xəritələrlə həllini tapır. Deputat əsas problemin Azərbaycan və Ermənistan sərhədli ilə yox Qarabağla bağlı olduğunu bildirib. Ermənistan hökuməti yaxın 3 ildə aparılacaq danışıqlarda təminat verə bilmir ki, hansı əraziləri güzəştə gedəcək və ya getməyəcək. Bununla bağlı prinsipial mövqeyi də yoxdur. Azərbaycan-Ermənistan sərhədini müəyyən etmək əsas problem deyil. Əsas məsələ Şuşa ətrafı kəndlər və Laçın şəhəridir. Belə davam edərsə, yaxın zamanlarda Şuşanın ətrafındakı kəndlər və Laçın şəhəri Azərbaycana veriləcək. Deputat daha sonra əlavə edib ki, Ermənistan hakimiyyəti artıq Qarabağla bağlı heç bir iş görmür. Ermənistan hökuməti bizə deyir ki, Qarabağla bağlı sualları onları ünvanlamayaq. Açıq şəkildə deyirlər ki, Qarabağla məsələləri onlardan soruşmayaq. Onlar artıq bu problemlə bağlı heç bir iş görmək istəmirlər və sakitcə əllərini hər şeydən çəkiblər. Humanitar yardım məsələsindən başqa heç bir mövzuda məsuliyyəti üzərlərinə götürmürlər. DTX əməliyyat keçirdi, 5 nəfər saxlanıldı. Dövlət Təhlükəsizliyi Xidməti 5 nəfəri həbs edib. Konkret Azın əldə etdiyi məlumata görə Hacı İlqar İbrahimoğlunun Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. Daha sonra Mayda Az saytının baş redaktoru Təmkin Cəfərov saxlanılıb. Aldığımız son məlumata görə daha 3 nəfər Hizbullahçı həbs olunub. Ümumilikdə 5 nəfər saxlanılıb. İlqar İbrahimoğlu, Sərdar Babayev, Cəlal Şəfiyev, Qadir Məmmədov, jurnalist Təmkin Cəfərov. Mənbələr bildirirlər ki, hazırda Azərbaycanın xüsusi xidmət orqanları Sumqayıt, Quba, Dəvəçi və Masallı şəhərlərində təmizləmə işləri aparıb. Əlavə məlumat veriləcək. Azərbaycanda yeni yaradılan komando hərbi səsi. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin göstərişinə əsasən Azərbaycan ordusunun döyüş qabiliyyətinin artırılması istiqamətində fəaliyyətlər davam edir. Konkret Az xəbər verir ki, oktyabrın 19-da Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti yeni yaradılmış əməliyyat hərbi hissəsində olub. Açılış mərasiminə dəvət olunan Vətən Müharibəsi qaziləri ilə görüşən Müdafiə Naziri onların problemləri və istəkləri ilə maraqlanıb. Sonra Türkiyədə uzun müddətli komando hazırlığı kursu keçmiş şəxsi heyətə biletlərin təqdim edilməsi mərasimi keçirilib. Vətən müharibəsində əldə edilən təcrübə nəzərə alınmaqla hazırlanmış hərbi qulluqçulara biletlər təqdim olunub. Mərasimdə çıxış edən Müdafiə Naziri Azərbaycan ordusunun hərbi qulluqçularının peşəkarlığının daha da yüksəldilməsinə böyük töhfə verən bu kimi kursların davam etdiriləcəyini qeyd edib. Hərbi hissənin ərazisindəki təlim mərkəzinə baxış keçirən nazir komandoların nümunəvi çıxışlarını izləyib. Sonda Müdafiə Nazirliyinin rəhbərliyi şəxsi heyətlə birgə nahar edib. 5 erməni nəyin qarşılığında qaytarıldı? Niyə yenə Muradov? Bugün Azərbaycan Ermənistana 5 erməni əsiri geri qaytardı. Axaraz xəbər verir ki, qaytarılan şəxslərin artıq adları açıqlanıb. Bunlar Mez Ambardanyan, Rafiq Karapetyan, Jura Manukyan, Ofsep Manukyan və Sedrak Soqamonyandı. Onların qaytarılmasında isə olduqca maraqlı məqamlar var. Bir qaytarılanlar bundan öncəkilərdən fərqli olaraq yüngül cinayət edən və 6 ay cəza alanlar yaxud sərhədi səhvən keçənlər deyil. Bu şəxslər konkret cinayət əməlinə görə ittiham olunublar. Məsələn, Karapetyan Rafiq Robertoviç, Soqamonyan Setrak Sambilovic, Ambardanyan Mez Karapetoviçin cinayət işi Azad Məcidovun sədirliyi ilə Ağır Cinayətlər Məhkəməsində aparılıb. Onlar 1318.2 və 228.3 maddələri ilə suçlu biliniblər. 23 iyul 2021-ci ildə barələrində 6 il müddətinə həbs qərarı verilib, Manukyan Ofsep Robertoviçin cinayət işi hakim Faiq Qəniyevin sədirliyi ilə Ağır Cinayətlər Məhkəməsində sübut olunub. O da Cimnin Məcəlləsinin 228.3-cü və 318.2-ci maddələri ilə təqsirli bilinib. 29 iyul tarixində barəsindən hökm verilib, 6 il cəza alıb Manukyan Jorovanoviçin cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmayılovun sədirliyi ilə baxılıb. Cimin 228.3-cü və 318.2-ci maddələri ilə təqsirli bilinib, 22 iyulda barəsində 6 il həbs cəzası çıxarılıb. İki bu qaytarılma zamanı yenə də Rüstəm Muradovun birbaşa iştirakını görürük. Maraqlıdır, Rüstəm Muradov artıq bir aydan çoxdur ki, sülh məramlıların komandanı deyil. Hətta ondan sonra Mikhail Kasobokov təyin edilmişdi, 2 həftədən sonra Kasobokovu Gennadi Anaşkin əvəz etdi. Muradovdan sonra az müddət olsa belə iki komandan dəyişib. Amma terrorçuların qaytarılmasına yenə Rüstəm Muradov rəhbərlik etdi. Belə məlum olur ki, bu sülh məramlı missiyadan daha artıq bir məsələdir. Əgər sülh məramlı dəyişmə olsaydı, onda Anaşkin fəallıq göstərərdi. Terrorçular nəyin əvəzində verildi?
Bir neçə gün öncə Qarabağda erməni terrorçularının Azərbaycan əsgərini şəhid etməsi və cavablarını alması qarşılığında bugün terrorçuların geri verilməsi ciddi bir anlaşmadan xəbər verir. Ona görə də mina xəritəsi Qarabağdakı erməni terrorçuların çıxarılması və dəhliz məsələsi ehtimalları və ya bunların hamısının bir səbəbdə olması gündəmə gəlir. Üçüncü variantı gücləndirən səbəb baş nazir müavinlərinin Moskva görüşünə hazırlıq və bu görüşdə kommunikasiyaların açılmasının müzakirə ediləcəyidir. Mümkündür ki, məhz buna görə vasitəçiliyi yenə Muradov edib. Azərbaycana qarşı məkirli təklif Pakistan və Rusiyadan İrana rədd cavab Avropa Birliyi. İran Rusiyanın S-400 hava hücumundan müdafiə sistemləri ilə maraqlanır. Türkiyənin bu sistemləri alması İranı da həvəsləndirib. İran uzun illərdir ki, müraciət etsə də Rusiyadan bu silahı ala bilmir. Zənnimcə, indi də bu istəyi baş tutmayacaq. Çünki İrana qarşı ABŞ-ın sanksiyaları var. Rusiya da bəzi məqamlarda bu sanksiyalara dəstək verib. Əgər Rusiya İrana öz müasir silahlarını satsa, bu Vaşinqton-Moskva münasibətlərində yeni gərginliyin yaranmasına səbəb olacaq. Kanal Az xəbər verir ki, bunu politoloq Qabil Hüseyni Telegraf.com-a müsahibəsində deyib. Politoloq bildirib ki, son hadisələr İranın bütün maskalarını yırtdı. Deyərdim ki, İranın Ermənistandan da qəddar formada Azərbaycana nifrət bəsləməsinin şahidi oldu. Sanki gözlərimiz açıldı və İranın əsl simasını görə bildik. İran Azərbaycanı təkləmək üçün addımlar atmağa başlayıb. İran bu işi Ermənistandan başladı və güya Zəngəzurun müdafiəsi üçün bu bölgəyə qoşun yeritmək istədi. Məqsədi bu idi ki, Zəngəzurun müdafiəsi ona tapşırılsın. Bu, BMT nimzamnaməsinə və beynəlxalq hüquq normalarına qətiyyən uyğun gəlməyən həyasız xahiş idi. Təbii ki, bu Ermənistan tərəfindən rədd edildi. Eyni zamanda Rusiyanın qətiyyən belə bir yerləşməyə icazəsi ola bilməzdi. Bundan sonra İran Xarici İşlər Naziri Abdullahyan Moskvaya getdi. Moskvada Rusiyaya Cənubi Qafqazda birlikdə hərəkət etmək təklifini verdi və Azərbaycana qarşı fikirlərini çatdırdı. Rusiya İranın yeni iddialarını qəbul etmir və bölgədə hadisələrin daha da gərginləşməsini istəmir. Bu baxımdan Abdullahyanın apardığı təkliflər rədd edilib. Rusiya onu da yaxşı başa düşür ki, İran kimi bir teokratik rejimə barmağını uzatsan qolunu qoparacaq. Buna görə də belə bir analoqu olmayan rejimin heç bir çərçivəyə sığmayan ambisiyası Rusiyanı da məmnun etmədi. Nəticədə İranın bütün iddiaları diplomatik şəkildə rədd edilib. Bundan əvvəl İranın baş qərargah rəisi Bağrı, onu da deyim ki, o Azərbaycan əsillidir Pakistanda olub. Pakistan rəsmiləri İranın Azərbaycana qarşı yol verilməz addımlarını baş qərargah rəisinin diqqətinə çatdırdılar. Zənnimcə, İranın baş qərargah rəisi Pakistandan da əliboş geri döndü. İndi Bağrının Moskva səfəri siyasidən çox alış-veriş səfəridir. İranın Azərbaycanla sərhəddə keçirdiyi təlimlər göstərdi ki, onun ordusunun sərəncamında olan silah-sursat həddindən artıq köhnədir. Məsələn, 1966-cı ildə istehsal edilmiş Amerika tankları, 1970-ci illərin Sovet silahları və s. Bunlar 3-cü nəsil silahlar sayılır. İndi isə dünya o cümlədən Azərbaycan ordularını 5-ci nəsil silahları ilə gücləndirir. İran nə qədər qolu güclü olduğunu desə də gördü ki, ordusu haqqı yaratdığı təəssürat onun söylədiyi kimi deyil. Buna görə də Rusiyadan silah almağa çalışır, baş qərargah rəisinin də bu səbəbdən Moskvaya getdiyini deyə bilərik.